السلام عليكم ورحمة الله. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين بارئ الخلائق أجمعين، ثم الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم المصطفى محمد. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين، واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. أوصيكم عباد الله ونفسي بتقوى الله واتباع أمره ونهيه. هم عزومي هم عزيز مؤمن قرداشلار نماز حاضر olan عزيزleri همسن اللهن تقواسına توصي إليم. Bugün ya dünen Ərbəyin münasibətidir. Xub, bir ixtilafi var əlbəttə. Günlərdə həmişə qabağa gəlir münasibətlərdə. Mən dəfələrlə bunu izah eləmişəm, vəli yenə də bir işarə eləyəm. Ayın, hilalın görməsi ya ayın başlanması fiqhi cəhətdən müxtəlif nəzərlər var. İxtilaflı bir bəhsidir. Həm şiən arasında, həm əhl-i sünnətin arasında bir məbnalər vardır, bir miqdar fərq eləyir bir-biri ilə. Bir də deyilər, əgər ay eləyə bilinsə, görünə kifayət elər. Bir də deyir, o da istəməz. Əgər elə, məsələn, filan zaman ayın təqarundan, soğuşmağından keçsə, elə o kifayət elər, biz deyək, ay başlanıbdır. Bir də deyilər, yox, gərək ancaq görünsün, ta görünməyibdir, biz deyəmər, o ay başlanıbdır. Ümumən, alan bizim fəqihlərimizin arasında bu nəzər artıq təvəccüh olubdur ki, çün Peyğəmbər Cirami buyurdu ki, bizim mizanımız, meyarımız, milaçımız işlərimizdə rüyətdir. Som lir rüyə və əftir lir rüyə. Ramazan ayın barəsində məxsusən. Burdi haçan başlayacaqsan oruç tutmağa, yəni Ramazan ayı başlanıb, o zaman ki som lir rüyə, o zaman ki gördün ayı və əftir, haçan fitr bayramını tutacaqsan, yəni qutaracaq Ramazan ayı və fitr bayramı olacaq və əftir lir rüyə, gördün də iftar eləyəcəksə. Bu hədis əlbəttə həm əhl-i sünnət nəql eləyib, həm şiə nəql eləyibdir. Təbiətən, umumən fəqihlərimiz elə bu hədisə və buna oxşar hədislər çox varımızdır. Ona etibar eləyiblər, deyiblər, biz gerək ayı görək. Hələ fərz eləyək, görünmədi. Xub, söhbət oləyib. Bir ay əgər görünsə, təbiətən qəməri aylar ya 29-dir, 30-dir, 31 olmaz, 29-dan da az olmaz, ikisindən biridir. O deyəcər, o birisi ay görmədün, 30 gün soğuşdur, qətən o birinci hesablanacaq. İndi getdi, o birisi ay da görmədün, yenə nəhayətən o da 30 gün artıq ola bilməz. Fiqhi cəhətindən müəyyəndir ki, nə cür rəsəd olay, nə cür bunlar baxılınay, nə cür ay müşəxxəs olay. Mutlaq görmək bizim şiə fiqhimizdə ümumiyyət fəqihlərimiz şərt eləyilər və deyilər, insan gərək görsün ay. Xubini nə ilə görünsün? Bunda da bir ixtilaf var əlbəttə. Bir teydad müştəhidlər deyilər, ancaq insan öz gözü ilə gərək görsün. Hala ya özü görsün, ya bir adamlar ki, onlara etibar eləmək olar, şərti var. Ay eləmək olar, gözünə yox, indiki aparatlar vardır, onlarla da görünsə kifayət elər ya yox. Xob, bu bir ixtilafi bir nəzərdir. Məqam Məzəm rəhbəri nəzərləri budur ki, vəsail ilə, aparatlarla da əgər görünsə kifayət elər, istəməz ətməli gözünə görünsün. Həzət Ədülət Sistani buyuraylar, yox, gərəklə gözünə görünsün. Xob, şərti məsələn, hissi rüyəti dərbağı şərt biləyirlər və gözünə görməyi. Təbiətən, bu bir miqdar fərq eləyik. İkinci ixtilaf ki, yenə də hərdən ayrılıq salıq, yəni zamanlar fərq eləyik.
Budur ki, aya gün batmamışdan qabaq da ay görünsə kifayət elər ya yox? Çün deyiləndə gün batar, ay görünər. Hərdən olay, gün batmamışdan qabaq ay görünəy, sonra ay da batay gündən elə, da görünməy. Olay hərdən bir cür olay, şərait bir cür olay. Əgər belə bir şərait oldu, ay gün hələ batmayıb göründü, bu nə cürdü? Məqam Məzəm rəhbəri buyurur, bu da kifayət elər. Vələtül Əsistani deyilər, yox, gün batandan sonra görünsün ay. Başa düşəksiniz? Belə bir fərqlər vardı o fətva cəhətindən. Bu ixtilaf fətvaların nəticəsində rəsəd şey olay, baxılınay, hərdən bir cür fərqlər ayrılay. Görürsən, bir gün fərqli, hərdən də yox, elə görürsən, nəzərlər bir yerə çatay, bir gün olay. Qalib indi o şəraiti ki, ayın var idi, günün var idi, yerin var idi, nə qədər zaviyyəsi olay, nə qədər irtifası olay, onlar nucum cəhətindən hamısı hesab kitab olay. Qərəzim budur ki, bu ixtilaf əlbəttə məbnai bir ixtilafdir. Və bir şey də deyir ki, biz gələk bunu məsələn burada həll fəsl eləyək. Çünki bizim əlimizdə deyir həqiqəti. Biləxərə bir məbnadi, onun üzü ilə, ağaların fətvaları ilə bunlar rəsəd olunur və elan olunur cəmaata. İndi hər kəs o öz müştəhidinin nəzərinə etibar eləy, təbiətən onun üzü ilə əməllərin yerinə yetirir, Allah dərqahində məqbuldir. Hərdən deyilər, nə zuləməsən, ehya gecələri məsələn də 6 gecə olmaz ki, niyə olmaz? Elə sən bizə bu gecə burada olanda hələ dünyanın o başında günüzdür. 24 saat ta dünyada dolanın kimi elə fırranıydı. O da belə bir şey də yoxdur. Əlbəttə, biz şəri cəhətindən öz işimizə və öz əməllərimizə höccət istəyir. Höccətimiz nədir? Müştəhidimizin fətvasıdır. Onun əməllədir. Biz istilahən deyirik ki, bəri üzzimmə oluyuq. Yəni, zimməmiz bəri olay. Yəni, boynumuzdan tüşək o vacib və o əməli ki, boynumuzda vardır. Ya əgər bir savabi vardır, bir müstəhəbbi bir işdir, Allah o savabı bizə verməlidir. Çünki mən höccətə əməl eləmişəm. Bunu istədim, ərz eləyəm ki, hərdən söhbət olunaydı. O ki, mən ərz eləyəm ya dünən, ya bugün. Allah çox fərq eləməz. Biləxərə dünən olsun, ya bugün olsun. Ərbəyin münasibəti mühim bir münasibətdir. Dünən gecə xob mərasimlər oldu. Elhamdülillah, müxtəlif yerdə, cümlə burada mərasimlər oldu. Bu gecədə inşallah mərasim olacaq. İslam mərkəzində orada hamılığın inşallah istifadə eləyəcəyik həm söhbətlərdən, həm məddahlıqdan. Mən istəyəm bu münasibət üçün bir rivayəti oxuyam və bir qismət Ərbəyin ziyarətindən oxuyub və məna eləyəm. Ki, Ərbəyin günündə İmam Hüseyni ziyarət eləyir, nə deyir ki, imama və nə cür onu ziyarət eləyir. Bu hədis, əleykum əssalam, çox tanınmış bir hədisdir. Hətmən siz də eşidibsiniz, mərhum Şeyxi Tusi həm təhzib kitabında, ki hədisi bir kitabdır və həm Misbahul Mütəccid kitabında, ki dua kitabıdır və ziyarət kitabıdır. Hər ikisində İmam Həsəni Əsgəridən nəql eləy. Buyurur ki, Həzrət buyurdu, əlamatul mümin xəms. Mümin insanın 5 dənə nişanə var idi, əlamət var idi. Yəni, 5 şeylə tanınar. Hansı diyor 5 nişanə əlamət? Salatu ehda və xəmsin. 51 namaz. Ya bəzi rivayətlərdə var ki, salatu xəmsin. Fərq eləməz. Yəni, fərqlidir rivayətlər. 51 rəkət namaz qılmaq gündə. Biz gündə 51 rəkət namaz qılmıyox ki, necə rəkət? 17 rəkət namaz qılıyox. 2 rəkət sübdi, 4 rəkət günorta ikindi namazımızdır, 3 rəkət məğribdir və 4 rəkət də işadi. Yəni, 3 dənə 4 rəkətlik varımızdır, onlar 12 dənə. Bir dənə 3 rəkətlər 15 dənə, bir dənə də işadi 17 dənə. Onlar 17 rəkət. Və niyə hədisdə gəlibdir ki, salatu ehda və xəmsin, ya salatul xəmsin? 2 cürə gəlibdir rivayətlərdə. Hər kisi düzdür, yələn izah eləyəcəyəm. İlləti budur, yevmiyə namazlarda, yəni hər gün qılınan namazlarımızda hər namazın müstəhəbbi namazı da vardır. Məsələn, sübh namazından qabaq 2 rəkət müstəhəb namazı vardır. Yəni, sübh namazını qılmamışdan qabaq 2 rəkət müstəhəbbi namazını qıl, sonra sübh namazı qıl. 2 rəkət oradadır. Günorta namazının cinədə müstəhəbbi namazı vardır, 8 rəkətdir. Yəni, 2 rəkət, 2 rəkət qılınır bunlar əlbəttə. Yəni, sübh namazı kimi 2 rəkət, 2 rəkət, 4 dənə 2 rəkət, oraya 8 rəkət. O da günorta namazından
qabaq qılın. Yəni azan verildi. 8 rəkətin 4 dənə 2 rəkət namaz müstəhəbbisin. Gərə qılasan, gərək ki müstəhəbbidir əlbəttə. Biri istəsə qılsın, sonra günorta namazı qılın. İkinci namazı da həmçinin əsr namazı da elə öcürdü. 8 rəkət müstəhəbbi namazı vardı. Yəni 2 bərabəri özü. O da əlbəttə əsr namazından qabaq qılınar, sonra əsr namazı qılınar. İndi əgər fasilə verdin, əsr namazın ayırsın, eləyə bilərsən günorta namazından sonra 2 rəkət ya 4 rəkət ya 6 rəkət qılasan əsr nafiləsin. Sonra 2 rəkətin ya 4 rəkətin saxlayasan əsr namazın qılandan qabaq. Biz də əlbəttə cəm eləyirik. Zöhrlə əsri bir yerdə qılıyıq. Əgər fasilə verdin, ara verdin məsələn bir saat yarım, 2 saat sonra istədin əsr namazı qılasan, indi qalıb o zamanına, vaxtına eləyə bilərsən o nafiləni 2-sin, 4-ün ya 6-sın zöhrdən sonra qılasan, munta hələ əsrdən qabaq olaydı həqiqətdə. 2 rəkət ya 4 rəkət ya nə qədər saxlasan, saxlayasan əsrdən qabaq qılasan. Bu da bəs əsr namazının da 8 rəkət nafiləsi var idi. Bu da 8. Məğrib namazını qılanda onun da 4 rəkət nafiləsi var idi məğribdən sonra. Yəni məğrib namazı qıldın, 3 rəkəti qıldın, ondan sonra 2 dənə 2 rəkət qılaysan, nafilə deyirlər bunlara, nafilə, məğrib nafiləsidir. Yəni məğribin müstəhəb namazı. Bu da 4 rəkət. Sonra işa namazını qılandan sonra cinə də 2 rəkət, bunda otduq yeri. Vüteyrə istilahən deyərlər nafiliyə. Otduq yerlər, sübh namazı yəni, otduq yeri qılacaqsan. Rükuğa gedəndə elə əyiləcəksən. Elə otduq yeri əyiləcəksən, sonra səcdəyə gedəcəksən də qiyamı yoxdur. Otduq yeri qılaysan namazı. O da 2 rəkətdir. Namazı vüteyrə deyirlər. Bir də gecə namazıdır. Ki 8 rəkət gecə namazıdır. Gecə yarıdan soğuşdur. Onu eləyə bilərsən, qılasan. Əlbəttə ən yaxşısı budur ki, gecəni 3 hissəyə bölsün, 3-cü hissəsində, yəni sübh namazına yaxın zamanı əgər qılınsa ən yaxşıdır. O da 8 rəkətdir. Sonra ondan sonra 2 rəkət namazı şəfdir, sonra 1 rəkət namazı vətridir. Bizim 1 rəkətdir, namazımız çox azdır. Xas bir yerdə biri ilə bu namazı vətridir, 1 rəkət qılınır. Çünki namazlar ümumiyyətli 2 rəkətdirlər. Ya 4 rəkət, ya 2 rəkətdilər. Müstəhəbbi namazlar hamısı 2 rəkətdir. Yəni hər yerdə eşitdiniz, gördünüz ki, dedilər ağa məsələn 10 rəkət namaz qılacaqsan müstəhəbbi, yəni 5 dənə 2 rəkət qılacaqsan. Müstəhəbbi namazlar hamısı bu cürdür. Məgər bir neçə dənə xas yerdə vardı ki, fərq eləy. Bir namaz ərabi var, ala bir xas şəraitlə qılınır, o fərq eləy. Ya namaz vətr ki, ərz elədim, bu bir dənə namazdır, bir rəkət qılınır və qunutu vardı, müfəssəl dua oxunur. Dua olunu, möminlər üçün isən dua eləy. O da bir rəkətdir, o bir xas bir şeydir əlbəttə. Vəli hər yerdə eşitdiniz ki, müstəhəbbi namaz, məsələn, 10 rəkət, 20 rəkət, 12 rəkət, nə bilim, 8 rəkət, böl 2-yə. Yəni 4 dənə, məsələn, 8-dir, 4 dənə 2 rəkət qılacaqsan. Xop, indi bunları cəmləyək, görək nə qədər oldu. 2 rəkət sübh namazı. 8 rəkət günorta. 8 rəkət ikindi. Düzdür? 8-8 olar 16, o da 2 olar 18. 4 rəkət məğrib, olar 22. 2 rəkət işanınki, 24, düzdür. 11 rəkətdə, yəni 8 rəkət gecə namazı, 2 rəkət şəf, 1 rəkətdə vətr, olar 11. 11-i də bu 24-də əlavə eləsin, 22-ə olar nə qədər? 30. 35. Xoş, indi 35-i sən 17 ilə cəmləsən nə qədər olar? 52 dənə olur. Qoy bir də hesabla, yox, qatışdırmadıq. 17-nin 2 bərabəri nə qədər olar? 34. Cəmlənsə olar 51. Niyə oldu 52? İlləti budur. Vüteyrə namazı 2-si 1 rəkət sanınar. Bu bir də qaydədir. Biri məsələn deyir, mənim halım yoxdur, şəraitim büzürdü ki, eləyə bilməyəm namazları ayaq üstə qılam, müstəhəbbi namazları eləyə bilər. Hər 2 rəkət otduq yeri namazın 1 rəkət hesab eləyə. Bu bir də cənə fiqh cəhətdən bir qaydədir, qanundur.
İki rəkət otduq yeri namaz bir rəkət sanınar fiqh cəhətdən. O da iki rəkət vüteyrəni. Əgər bir rəkət hesab eləsən, onlar 51, 17, 34. 17-nin iki bərabəri olay 34. Nafilə namazlarımız iki bərabər vacib yovmiyə namazların iki bərabəridir. Bu deyil, illəti budur. İndi əgər bir yerdə gəldi, ehda və xəmsin, 51, çün 17, 34, onlar 51. Bəzi yerdə mümkün deyələr, esnan və xəmsin, hərdən bu təbirdə istifadə olunur, yəni 52 olsun, o vüteyrəni üçün şirəkətdir ki, sanır. Hərdən şu bir də gəlmir, gəlir xəmsin, 50. Biz görürsünüz, bir şey deyəndə, məsələn, 51-i dedir, 50 dənə də, hududi deyiləndə, o bir dənə də hərdən deyilmi? O da rivayətlərdə, bəzilərdə elə xəmsin gəlibdir, bəzi ehda və xəmsin gəlibdir, bəzi ibarətlərdə esnan və xəmsin gəlib, o mühümdür. Mənzur budur ki, 17 rəkət vacib namaz və onun nafilələrin mümin qılmalıdır. İstəyir bunu deyə hədis, müminin nişanəsi biri budur ki, o 51 rəkət namaz qılsın, mənası budur. Və ziyarətul ərbəin, biri də ərbəini ziyarətə, İmam Hüseynin ərbəin günündə ziyarətinə getməkdir, ki bu hədis çox məruf bir hədisdir, və təxəttümü bil yəmin, biri də ki, üzüyün sağ əlinə taxmaqdır, təxəttüm, yəni xatəm, yəni üzük, üzüyü taxmağa deyər təxəttüm, yəni barmağa üzü taxdı, sağ əlinə taxsın. İndi əgər sağ əlində oldu, sol əlində də olursa problem yoxdur ya. Bunda ancaq sol əlinə taxmasın üzüyün. Sağ ələ taxmaq mömin nişanələrindəndir. Və təfirul cəbin və sucud. Biri də budur ki, səcdədə başın alnın torpağa qoyay. Yəni, başqa şeylərə bizim fiximizdə olmaz. Gərək torpağa ya daşa bir şeydən ki, yerdən sanını. Lizə xəlçənin üstünə arını qoysun, düzdür. Bu da cinə bu hədistə deyil, təfir. Təfirin mənası nə mənədir? İnsan bir şey torpağa bələşdirə. Ona deyilə təfir. Alnın səcdədə torpağa qoysun. Valla torpaq ya bir şey ki, torpaq kimindir. Daş da torpaq kimi sanını. Bu da bir əlamətdir. Və bir əlamətdə vəlcər və bismillahirrahmanirrahim. Namazlarda Bismillahirrahmanirrahimi aydın demək. Çün əhl-i sünnət qardaşlarımız bizim hətta məğrib işa namazında, süb namazında da Bismillahın cəhrlə deməyilər. Yavaş deyilər, sonra başlayırlar. Biz mötəqdik özürdür. Çün Bismillah surənin bir hissəsidir. Hala zühr namazında, əs namazında ki, yavaş qiraət olunay, bizim fiximizdə orada da Bismillahı biz cəhrlə deyirik. Hal orada deyək ki, yavaş deyilsin, o problemi yoxdur. Bir iş yavaşda desə, olar, yəni fiqicətindən problemi yoxdur. Vəli söhbət budur ki, məqrib, işa və süb namazındakı cəhrinə qılını, uca qılını, o qaydətən budur ki, Bismillahirrahmanirrahimdə uca deyil ədə. Day, burada bu Bismillahı uca deməmək, bu rast gəlmi, illəti budur ki, ya sən gərək deyəsən, bu Bismillah surədən döyür, surəyə həmdədən döyür, çıqatən öcürdür. Ya bən ya onu cəhrlə deməyirsən, o özü bir sualdır ki, bizim həmişə fiqhi bəhslərimizdə vardı ki, bu ki, niyə Bismillahirrahmanirrahim hala üç dənə namazı cəhrədə ki, vardı, onlarda niyə uca deyil məhli sünnətin fiqhində? Bu, insafən qabili difa bir şeydir, difa eləməli bir şeydir, ondan bir deyəsən, niyə büzür? Çün biləxara Bismillahirrahmanirrahim surənin cüzüdür. Və calib budur ki, əhl-i sünnətin özlərində sözü budur ki, Bismillahirrahmanirrahim surənin cüzüdür. Düzdü ixtilaf vardır. Bəzilər deyilər, yox, Bismillahirrahmanirrahim surənin cüzü sanınmıyı. Və əhl-i sünnətin içində də deyilər, Bismillahirrahmanirrahim surənin cüzü sanını. Olum, məcəl bir cüzü yox, bu surənin cüzü. Hər fərdə surənin cüzü də olmasa, belə xərə Quranda ki, yazılıbdır. Oxuyasan surəni, bunu da cəhrlə oxuy. Şimdi yox, ixtilaf fiqhidir, mən İstəyəmini ərz eləyəm. İmam Həsəni Əsgəri buyuruyor ki, bu 5 dənə müminin nişanəsidir. Biri nafilələri və vacib namazları qılmağıdır. 51 rəkət. Ziyarət ərbəindir. Təxəttümü bil yəmindir. Sağ ələ üzüq taxmaqdır. Arni yerə, ya o şey ki, yerdəndir, ona qoymaq namazdadır. Və Bismillahirrahmanirrahim uca deməkdir. Xub, indi ziyarət ərbəin mənzur nədir? Xub, təbiyyətən mənzur ziyarətdən budur, gedəsən.
Hər yerdə ziyarət ibarəti gəlibdi, mənası budur, mənzarə, yəni o kəs ki, getdi onun ziyarətinə. Ziyarətin mənasında getmək var, huzur tapmaq var orada. Bunda söhbət budur, indi bu ziyarət ərbəyinki burada deyil, gələ hamı dursun, getsün, eləyə bilsə, getsün. Vələ gələ gedənmədi nə cür, indi bunu ərz eləyəcəyəm. İmamlar bizə yol göstəriblər. Əgər çatanmədin, yetişənmədin, nə cür eləyə bilərsən bunu cübran eləyəsən. Bu rivayəti mərhum Şeyx Səduq Səffan Cəmmaldan nəql eləyir İmam Sadiq əleyhissalatu vəssalamdan ziyarət ərbəin barəsində buyurur təzur endə irtifa-i nəhar. O zaman ki, günorta zamanıdır, yəni gün qalxıbdır və günorta zamanına yoxunlaşır, o zaman get İmam Hüseynin ziyarətinə. Və təğul Sonra bu cür ziyarət elə ərbəin günündə İmam Hüseyn əleyhissalatu vəssalami. Xub, düzdür, biz orada döyürük, vəli ürəyimizi eləyə bildik, aparaq ora, təvəccühümüzü o barqaha mütəvəccüh eləyək və imamı bu cür ziyarət eləyək. Əssalamu ələ vəliyyəllah və həbibih. Bunlar neçə tikəsin istəyən məna eləyəm ki, imama biz nə deyək bu ziyarətlərdə? Çünki baxın, ziyarətlər ancaq bu deyək, gedək bir şey deyək və qutaraq. Bunlar hərəsi bizə dərs verir, hərəsi bizə söz örgədir. Görəsən, hey biz yetişəcəyik burada, bəraət istəyirik. Yəni, deyirik ki, biz sizlə düşmən olanlardan olmayacaq. Biz sizlə yoldaşlıq eləyən, məhəbbət eləyəndən biz bunlarla varıq. Dostluq eləyəcəyik, onlarla ki, sizə dostlar. Niyə bunlar bu ziyarətlərdə deyir ki? Çünki istəyir ki, xəttimizi müşəxəs eləyək də, müəyyən eləyək. Ki, biz hansı xətt deyir, hansı yol deyir. Yoxsa elə, sirfən deyəsən, mənim İmam Hüseyni çox istəyəm, muntaha gedəsən başqalarla dolanırsan, bu olmaz axı. Əgər sən birini çox istəyirsən, onu çox istəyəndə çox istərsən də, təbiətən. Əgər birini çox istəyirsən, onun düşməni ilə də dostluq eləyənməzsən ki, Adlı yoldaşlıqlarda görəyirsən, məsələn, birinə yoldaşdır. İndi hələ hər dəli ilə biri ilə arası dəyibdir. Yoldaşı gedib ona bir dənə salam verəndə buna rahat olay. Yox, bu filan kəs məndən belə pislik eləyibdir. Sən ona niyə? Onunla niyə yoldaşlıq eləyirsən? Məndən yoldaşlıq, ona yoldaşlıq eləməyəsən. Bu, bu da bizim fitri bir şeyimizdir. Aydın bir şeydir. Bu da dini cəhətdən də eynən öcürdür. Qarızın budur. Bunlar bizə yol göstərdi. Eyni halda imamın o mövqeyyətin, şənin, imamın o əzəmətin bizə də istəyir, hey, yadımıza sala, hey, bizə təkrar eləyə. Əssəlamu alə vəliyyəllahi və həbibi, salam eləyük. Allahın salamı olsun Allahın vəlisinə. Vilayət bizim məktəbimizdə böyük bir mənadır. Biz mötəqəd ki, Allah Taala vilayət varıdır bütün varlığa və təbiətən insanlara da. O vilayətdən bir iddə insanlara da veribdir. O vilayət vilayəti ilahidir. Yəni Allah verən vilayətdir. Onlar məsələn necə Allahın vilayəti var, bu varlıqda bir şeylər istəy olay, aya Vəliyullah da belə bir iş görə bilər, qətən görə bilər. O vilayət üçün Allah vilayətidir. O deyəcər Allah o izni versə, o da istəsə olar. Bizə görəsən Həzəti İsa'nın möcüzəsində ölüyə vəxti deyil, durduray, özü deyil, beiznillah, Allahın izni ilə. Yəni, Allah birinə verdiyi o izni, eləyə bilər də o işi görsün. Çünki Allah vilayətinin idaməsidir, davamidir. Pəs bu vilayət, biz mötəqədik, həm təkvini bir vilayətdir, eləyə bilər, əsər qoysun, dəyişiklik yaratsın hətta. Bir vilayətdə ki, artıq əlbəttə onun üstündə biz söhbət eləyox, vilayət təşriidir, yəni şəriət cəhətindən kim eləyə bilər Allahın şərayin, Allahın dinin cəmaatə yetirsün? Təbiətən Allahın dinin peyğəmbər yetirir və ondan naib olanlar. Bu vilayət, vilayət təşriidir. Kim eləyə bilər hakimiyyət eləsün, hökm eləsün cəmaatın içində? O da peyğəmbər və imamların işidir. O deyib, Vəliyullah deyiləndə mənası budur ki, Allahın vəlisidir. Yəni, o vilayət ilahi bu şəxsdə də vardı və həbibihi və Allah çox istəyən bəndədir. Allahın həbibidir. Hala, nə ilə Allah-u Teala çox istər? Təbiətən,
Allah Taala buyurur: "Hər kəs Allah itaat elədi, bəndəlik elədi, Allah deyənlə getdi, Allah onu çox istər." Allahın həbibi olmaq çox çətin bir şeydir. Düzdür, əlbəttə həbib olmaq məqamları fərq eləyir. Vəli biz də əgər Allah deyənə baxaq, Allah deyənlə gedək, peyğəmbər deyənə baxaq, Əhl-Beytin sözünə qulaq asaq və əməl eləyək, biz də olduq Allahın həbibi. Və həbibihi, əssalamu ala xəlilillahi və nəcibihi. Salam eləyək Allahın xəlilinə. Xəlil mənası, yəni yoldaşlıq. Xullə bi mənayı bir-biri ilə çox yoldaşlıq ola. Yoxun yoldaşlıq eləyə. Allah məcər birinə yoldaşlıq elər, niyə eləməz? Biri Allahın xəlili məcər olar, niyə olmaz? İbrahim Xəlilur-Rəhman ya Xəlilullah, Həzrəti İbrahimin ləqəbidir. Yəni Allah Taala ondan yoldaşlıq eləyirdi, yoldaşı kimin onu istəyirdi. Ona məhəbbət, bir xas bir məhəbbət göstərib Həzrəti İbrahimə. Nə eləyibdi? Onun nəslində imaməti qərar verib. Haçan bu işi gördü? Haçan Xəlilur-Rəhman oldu İbrahim? Vaxtı hər nəyindən Allah yolunda soğuşdu. Və izəbtəla İbrahimə Rəbbuhu bi kəlamatin fəətəmməhun qalə inni cailukə linnasi imama. O zaman ki, Allah Taala imtihana çəkdi İbrahimi müxtəlif imtihanlarla və hamısından üzü ağ çıxdı İbrahim. Bu tuzmadı. Deyəndə adam elə bir cür gələk də, yuxuda məsələn sən görəsən ki, öz baloyu ki, illər Allah sənə evlad verməyibdi, sonra sənə bir dənə bala veribdi. Onu gedəsən qurbanı eləyəsən. Demək sadədir. Demək hasaddir. Kim bu işi görə bilər? İbrahim də bilməydi ki, həqiqətdə sonra Allah Taala izn verməyəcək bu qurbanı yolsun, sonra başqa bir qurbanı yolsun. Onu bilməydi həqiqətdə. Elə biləydir, gedib qurbanı eləyəcək balasın. Və getdi o işi gördü. Ya eblə cəmatin qarşısında durdu, bərabərində dayandı, dedi, botları bu, bütləri bu, sənəmləri nə üçün ibadət eləyirsiniz? Tutdular, atdılar ota, göylə yerin arasında var Cebreylə əmin, mələklər gəldilər ki, ya İbrahim, bir sözün olsa, bir istəyin olsa denən, dedi, yox. Amma eləyikə fələ. Yox, sənə istəyim yoxdur. Niyə? Çünki Allah Taala özü görəydi. Allah ilə müamilə elədi İbrahim. İbrahim nə bilməydi vaxtı bu ota düşdü, ot bərdən və səlamən olacaq. Belə bir şey bilməydi. Ot idi, yanmaq idi. Vəli eyni halda İbrahim heç otla yerin arasında göydə ki gedir düşə ota, orada da cinədə görəsən heç Allahın mələkinə də deyir, yox, səndən bir şey istəmiyəm. Allahdan ancaq istəyəm. Həzrəti İbrahim tövhid atasıdır. Yəni Allahın vəhdaniyyəti, Allahın birliyi. İstəyəsən örgənəsən, İbrahimə Xəlilur-Rəhmandan örgən. Allaha düz bəndəlik eləmək, Allaha düz tanımaq. Bizə İbrahim olay Xəlilur-Rəhman. Həzrəti İbrahim məmur oldu öz balasın qurbanı eləsin. Bu imtihandan üzüyaq çıxdı. Heç ki, nə də balasın qurbanı eləmədi, Allah Taala izin vermədi. Vəli İmam Hüseyn əleyhissalatu vəssalam həm özün qurbanı elədi Allah yolunda, həm balaların qurbanı elədi. O da kim gələ Xəlilur-Rəhmanullah? Burada Xəlil deysən, biləx, niyə diyor Xəlilur-Rəhmandı? Əssalamu ala Xəlilillah və nəcibihi. Allahın nəcibi. Nəcib nəcabətdən tutulubdi. Bir mənası bizlər də istifadə eləyox. Nəcib, yəni şərafətli bir insan. Dün nəcabətli bir adamdır bu. Yəni düzgün bir adamdır. Pak bir insandır. Bir mənan nəcib İnticabdəndir, entəcəbə hurivətlərdə çox varımız, yəni özünə seçib. Seçməqə də deyər entəcəbə. İki cür məna eləmək olar. Həm deyək, Allahın nəcibidir, yəni Allah Taala bir xas bir nəcabət veribdir, şərafət verib İmam Hüseynə.
Ya deyək Allahın nəcibidir, yəni Allah seçibdir İmam Hüseyni. Belə insanlardan, belə cəmaatdan ki, gəlibdir və gələcək bir İmam Hüseyn seçilibdir. İndi bax, hələn görəyirsən də, ərbəyin münasibətidir. Yazıylar, deyilər, dünyada ən böyük dini iştima, ən böyük dini ziyarət ərbəyin münasibətindədir. İmam Hüseyn hərəminə cəmaat gəlir. 20 milyondan əlavə insanlar bütün dünyadan durub gəlir. Bu bir xas bir şeydir da, bunu Allah-u Teala hər kəsə vermək ki, ki hərəmi hamını çəkə üzünə dirəm. Gedənlər ki, gedik, getməyənlər də ürəkləri oradadır. Həsrətdədirlər. Ürəkdən ah çəkirlər, kaş biz də olaydıq. Yəni, bu 20 milyon nəfər adam ki, gedib, həqiqətdə yenə də bir 10 belə bir bərabər insanlar da görürləri istəyir. Yəni, həqiqətən olsaydı, gedərdilər. Muta gedə bilməklər. Bu, xas bir şeydir. Bu göstərir ki, Allah-u Teala bunu intizab eləyib. Yəni, seçibdir İmam Hüseyni. Ona bir şey verib ki, başqaları da tapanməzsən. Əssəlamu ala səfiyyəllahi və əbnə səfiyyəyi. Səfi, səfvə bir şeyin lap ən seçilmişi, ən yaxçısına deyər. Məsələn, hərdən görsən ki, gətən meyvə almağa, baxıysan, axtarıysan, birini əl vurəysən, görsən, yox, hələ bir az kaldı, o birisi yaxçı yetişibdir, vəli bir az çox yetişibdir. Seçəysən, içindən rəngi yaxçı olsun, hər nə yaxçı onu götürəysən. Ona deyərlər səfvə, yəni bir şeyin ən seçilmişi. Hələ o meyvələri gətirəndə, özü biləyirsiniz da, bulan hamısının xarablan, tökəyirlər, nə eləyirlər, nə qayırlar ki, məsələn, seçilmişin gətirəyirlər satmağa da, yoxsa hamısı satılmıyor ki. Sən o seçilmişdən də vaxtı seçəyirsən bir şey. Ondan da bir şey seçəyirsən, o səhvə olay. Diyor ki, əssəlamu ələ səfiyyəllah və əbni səfiyyə, həm özü səfiyyəllahdir, Allah-u Teala seçib İmam Hüseyni və həm əbni səfiyyəyi, Allahın səfisinin balasıdır da, səfiyyə ilahi, seçilmişi Allahın, yəni əmir əl-müminənin balasıdır, o da səfiyyəllahdir. Əssəlamu ələ Hüseyin el-məzlum şəhid, salam eləyək İmam Hüseynə ki, məzlum oldu, yəni zülm ilə. Niyə bunlar hey tikrarlı İmam Hüseyn məzlumdir? Biləsiniz, illəti nədir? Çün o qədər çalışıblar ki, İmam Hüseynin şəhadətin bir cür yusunlar. İndi də bu işi görəyirlər. Nə qədər kitablar yazıyırlar. Ki, İmam Hüseyn xub bir ittifaq idi, oldu da. Hadisə idi. Gərək olmayıdı məsələn, olubdi. O elə başa düşdü, bu belə başa düşdü. Deyilər bu iştihad. Hüseyn belə başa düşdü, Yazid də belə başa düşdü. O elə başa düşdürəm, məsələn, hakimiyyətin qorusun. O da dedi, yaxı, gedin, qoymayın, məsələn, belə bir bərbəşu yaransın, cəmat bir-birinə dəysin. Bir xəlifə kimin öz vəzifəsini yerinə yetirdi. Hüseyn də xub Peyğəmbərin balası idi. Belə hiss eləydi ki, bu şahistədir və özür idi deyilə şahistə idi imamətə. Bəli, xub, biləxərə də xəlifə Yəzid idi da. Əmir əl-müminin o idi. Baxın, bu sözləri yazıylar və deyilər. Qədimdən var, indi də vardı. İndi də yazıylar, deyilər. İstəyilər yusunlar bu böyük zülümü. Biz hey ziyarətlərdə İmam Hüseynin məzlumiyyətin zikr eləyir. İmam Hüseynin şəhadəti bir sadə bir şeydə öyrəydi. İmam Hüseyn zülmlə şəhadətə yetişdi. İxtilafı iştihad dör idi. Bu da hala bir şey biləydi, o da bir şey biləydi. İxtilafları oldu, məsələn, bu hala oldu da, ay belə, heç gərək olmaydı məsələn. Belə dör qəziyyə. Lizə diyor ki, İmam Hüseyn məzlumdir. Yəni, zülm cəhətindən şəhadətə yetişibdi. Əşşəhid. Cinə də şəhadətinə hey biz tikrar eləyik, niyə? İlləti bu dişinə baxsın, tarixdə görərsən İmam Hüseynin şəhadətini istəyiblər, adım pozsunlar. Deyiblər bir qailə idi, bir eddi öldülər də orada. Başa düşəyirsiniz, öldülər. Çünki şəhadət
dini cəhətindən böyük bir ərzişli və dəyərli mənası vardı. Şəhid məqamı başqa bir şeydi. Hey, biz bunu tikrar eləyirik. Deyir, Seyyid-i Şühəda. Əs-salamu aləl Hüseyin-i Şəhid. Belə xiyal eləməyək bu sözləri ilə ancaq bir cür deyirik. Tüm bunun qarşısında başqa bir cərəyan var. Elə indi də var. Biz demiyor ki, əhl-i sünnətin hamısı. Vəli qalib əhl-i sünnətin içində budur ki, beləmçi işlərdə istəməklər qarışsınlar. Deyil, əxərə o da bir xəlifə idi, bu da bir şey, bir şey olub da. Yəni, çox çətinlikləri gəlir ki, gələlər bu şəhadəti, İmam Hüseynin şəhadətin bir şəhadət kimin tanıyalar. Çünki biləsən mənası nədir? Ax, şəhadət deyəndə başqa məna tapıq. Pəs bunu kim şəhid eləyib? Başa düşəksən? O da istəməklər bu deməyi işlətsünlər İmam Hüseyin. Vəli biz bunu hey işlədiyoruz. Hey tikrar eləyir, hey diyor bunu. Əs-salamu alə Hüseyin el-Məzlumi, əs-salamu alə əsir el-kurubat və qətil el-əbərat. Salam eləyir, o imamə ki, əsir kurubat idi. O ki var çətinlik, o ki var səxt şəraiti təhəmmül elədi İmam Hüseyin. Deyərlər, dünyada hər cürə çətinlik sayson, Aşura hadisəsində sonu görəyiz. Hər rəqəmin. Bax, bəzi şeylər məsələn bir yerdə olubdur. Vəli Aşura hadisəsində, İmam Hüseynin hadisəsində hər rəqəmdən desun var. Nə cür desun, çətinlik İmam Hüseyn gördü. Və qətil el-əbərat, əbrə gözün yaşına deyər. Hüseyn öldü, şəhid oldu, qətil oldu, məqtul oldu. Nə üçün? Buyur, əbərat üçün. Bu əbrə nədir? Bir də deyirlər, xub, əbrə ilə gözün yaşıdır. Yəni, İmam Hüseyin şəhid oldu ki, insanlar ona ağlasınlar. Əlbəttə, bu da düz sözdür. İmam Hüseyini ağlamaq, hər bir qətrə ki, insanın gözündən yaş axdı, o insanın behiştin zəmanət eləyi və cəhənnəmin pozeyi. Düz ağlayan insan. Böyük bir qədr var bunun. Biz o ki, təkid olubdur ki, İmam Hüseyin əzasında eləyə bilir söz, gözüzdən yaş gəlsin. Hətta eləyə bilmə söz, elə bil ağlayısız, özü ağlayan kimin göstərin. O da yine də savabı vardı. Bu, əlbəttə düzdür. Vəli, ancaq bir cür məna eləmək olmazmı? İmam Hüseyin, bəli, qətir ol əbəratdır. Göz yaşı üçün şəhid olubdur. Nəinki ancaq göz yaşı dökülsün? Yox, bunu çünki ürəklər yansın üzəyinə. Başa düşəksən, ürək yanmasa, gözdən yaş axmaz. Pəs əgər İmam Hüseyin qətilül əbrədi, demək ancaq elə gözdən yaş gəldi. Yox, yox, istəyir bunu deyə. Hüseyin qətil oldu ki, ürəklərə ot vırsın. Ürəklər həmişə Hüseyin üçün yansın. Niyə yansın Hüseyinə? Tüm görsün Hüseyin nə cür şəhid oldu. Nəyin üstündə şəhid oldu. Ona ürək yansın. Allahumma inni indi bab idaməsində gör nə deyir. Allahumma inni əşhədu ənəkə ənəhu vəliyyükə və bunu vəliyyükə və səfiyyükə və bunu səfiyyükə əlfaizu bi kəramətik. Biz şəhadət veriyor pərverdiqara ki, o sənin vəliyyündi, vəliyyün oğludi, səfiyyündi, səfiyyin də oğludi, Mola-i Mütəq, əlfaizu bi kəramətik, sənin kəramətüə, Nə mənə ki, kəramət eləyəcəksən insanlara, hamısına nail olubdur. Nə veribsən ona? Əkrəmtəhu bi şəhadə. Ona kəraməti şəhadət veribsən. Şəhid olubdur. Şəhid ibarəti, şəhid deməyi çox əzəmətli bir şeydir. Bizim dini ədəbiyyatımızda. Elə belə deyir, hər kəsə şəhid deyəsən. Düzdindir, məsələn, bir təsamüh ilə bizlər çox yerlərdə bunu istəyirik. İşlədiyik. Vəli həqiqətdə çox dəqiq bir mənası var, deyil. Zəb-ı ziyarətdə deyir ki, tamamı kəraməti sən ona veribsən. Nə kəramət veribsən? Əkrəmtəhu bi şəhadə. Onu şəhadətə çatdırıbsan. Və həbəvtəhu bi səadə. Ona bir böyük hədiyə veribsən. Tapılmayan bir hədiyə veribsən. Nə veribsən? Səadət veribsən. Bu dünyada, o dünyada İmam Hüseyin səadət meyarı və milacidir.
Onunla oldun, səidsən. Olmadın, yox. Bizə Şəban ayında deyir ki, hər kəs ki, bu səfiniyə, bu cəmiyə, əhl-i beytin cəmisinə mindi, bu nicat tapdı. Və əgər biri şey olmadı, o da yox. O saadətdən məhrum oldu. Saadət bunlarla olmaqdadır. Və şəbəytəhu bitibil veladə. Sən onu intiqab eləyibsən, seçibsən ki, paç viladət veribsən. Oxuyuq ziyarəti Aşurada. Deyir ki, ərhami ki, heç vaxt o rəhimlərdən hey gəlibdi ta yetişib İmam Hüseyn. Anadan olubdu ki, heç vaxt qarışmayıb pisliyə. Paç insanlardan, paç rəhimlərdə gəlib ta nəhayətən Hüseyn və əhl-i beyt viladədə çatıblar. Və əştəbəytəhu bitibil viladə və cəltəhu seyyidən minəssadə. Böyüklərin içində bir böyük onu sən seçibsən. Və qaedən minəl qadə. Qaidlər, rəhbərlər içində rəhbər onu seçibsən. Və zaedən minəzzadə. Allah dinin qoruyanların içində böyük bir Allah dinin qoruyan seçibsən onu. Və ətəytəhu məvarisəl ənbiya. Bütün peyğəmbərlərin nə mənə mirasları var? Nə mənə peyğəmbərlərin irsləridir? Təbiətən maddi irsidir o. Mənəvi və ilahi irsidir. Onların hamısını veribsən İmam Hüseynə. Və ətəytəhu məvarisəl ənbiya. Və cəltəhu hüccətən ələ xəlqik, sən bütün xəlq və bütün insanlara onu hüccət qərar veribsən. Minəl əvsiya, necə əvsiyayı hüccət qoyubsan, bu da əvsiyanın birindən hüccət qərar veribsən. Fəəzərə fəddua, əlindən nəcür gələydi Allah yolunda çalışdı İmam Hüseyin, çağırdı cəmaati Allah yoluna. Yorulmadı. Və mənəhən nus, əlindən nə qədər gələydi, nəsihət elədi, cəmaati danladı, yol göstərdi, düz yolu göstərdi və bəzələ muhcətəhu fik taxırda gördü day olmay öz ürəyinin qanında sənin yolunda hədiyə elədi. Gördü bundan sonra day axı cəmaat iş oxuya bilmək. Başa düşəyirsən? Adam var görərsən belə yazarsan bilmək. Helə yazıysan bilmək. Axırda məcbursan neyini yəsən? Əlinlə göstərəsin. Başa düşməyə də nənə deyirsən, başa düşməyə. Sən öz dilində danışsan, onu bilməyə. Başqa dilindən deyirsən, onu da bilməyə. Bir dənə məsələn, fərzən kitaylı ilə sən istəyirsən, sənin dili bilməyə ki, sən bir söz deyəsən ona. Nə cür deyəcəksən? Hər dil deyirsən, başa düşməyə. Ağırda məcbursan, əli ilə göstərəsən, day. İstəməyəm təşbih eləyəm, vəl istəyib bu, ibarət bu sözü deyə. Əlindən İmam Hüseyin nə dilinlə bacardı, dedi cəmat. Başa düşmədilər. Gördü, şayət bir dili başa düşələr. O da şəhadət dilidir. Dəqqani hamı görəy, day. Məzlumiyyəti və şəhadəti hamı görəy. Dəmini dammaq olmaz ki. Bu bir dildir ki, day, hər kəs olsa onu başa düşəy. Başqa day bir şey istəməy. Rıza buyuruyor ki, tamam əlindən gələn nə cür eləyə bildi, çağırdı Allah yoluna. Nəsihət elədi, danladı, söz dedi, vəli gördü olmayı və bəzələ muhcətəhu fik liyəstən qızə ibadəkə minəl cəhalə və heyrəti zəlalə. Ta insanları, sənin bəndələri cəhalətdən, nadançılıqdan çıxarda, heyrəti zəlalət, cümrahçılıqdan, yolu itirmək heyrətindən və sərgərdandırıqdan çıxarda, və qəd təvazər əleyhi mən qərrətu dünya və ba həzzəhu bir ərzəlil ədna. Kimlər gəldi İmam Hüseynin qarşısında dayandı, onun üzbəyüz oldu ondan, onu şəhadətə yetirdi, indi isə onları deyə. Bunlar kimlərdilər? Qəd təvazər əleyh, yığışdılar İmam Hüseynin şəhadətinin zülmlə şəhid olmasına səbəb oldular. Kimlər mən qərrətu dünya? Onlar içi dünya bunları allatmışdı. Gözləri dolmuşdu dünyanın zərqbərqi ilə. Və ba əhəzzəhu bil ərzəlil ədna. Öz həzzin, öz faydasın yaşayışından çox kiçik bir şeyə, ədna, lapxırda, rəzl, çox pəst bir şey ilə gəldi müamilə elədi. Və şəra axirətəhu bil səmənil əvkəsi. Bir səmənlə,
bir pulla, bir parayla ki heç qədri yox idi, onun bərabərində bütün axirətin satdı və təqədrəsə və tərəddə fi həva. O adamlar İmam Hüseynlə cəngə çıxdılar ki, bunlar təqədrəsə və tərəddə fi həva. Biz deyirik, məsələn, başı ilə girib, başı üstə, məsələn, girib palçığa. Adam başına düşəndə palçığa nə cür olar? Tərəddanın mənası yoxdur, yəni başına düşmək. Yəni, həva həvəsinin içində başı ilə gedibdir. Yəni, da, bunu heç də tapmaq olmaz. Keçib həva həvəsinin içində, bütün doldurubdur, beynin doldurubdur həva həvəs və əsxətəkə bir adamlar ki, səni qəzəbə çatdırdılar, qəzəbnak elədilər və əsqətə nəbiyyəkə, peyğəmbəri qəzəbli elədilər və ətə əmin ibadəkə əhlə şiqaq kimin sözü ilə, kimin dəsturu ilə gəldilər? O adamlar ki, əhli şiqaq idilər. Cəmaati parçalı idilər və nifaq, münafiq insanlar idilər və həmələtil oğzar, vizrilər və ballər, günəhlar sahibi idilər. Onların dəsturu ilə, əl-mustocibinə nar, onları ki, cəhənnəm otuna müstocibdilər, şayistədilər ki, cəhənnəmə getsinlər, ora getməlidirlər. Fəcahədəhum fikə sabirən muhtəsəbən, ta, o da uzun deyə əlbəttə, bu, istəməyim, hamısını oxuyam. İstədim, bunu ərz eləyəm ki, ziyarətlərdə biz həqiqətdə istəyirik ki, imamlarımızın o mərifət cəhətindən yerlərin tanıyaq ki, bunlar hardadılar, nə cürdülər. Nə şəraitdə biriniz? Və biz onları niyə dalısızaq gediyik? Hərdəm deyilər ki, xoq, bir də məsələn, min neçə il bundan qabaq, hala, şəhid olubdur. İndi məsələn, biz nə düşmüşük bu landalına? Bu sözü deyən mənim nəzərimə heç xəbəri yoxdur. İmam Hüseyn şəhadətinin rəmzi bir şey deyilə indi də vardı. Qutarandı ki, İmam Hüseyn kəramət böyüklük, bozurcuvarlıq nişanəsidir. Şəhamət nümunəsidir. Məcər onlar biri büyünləri deyə, biz niyə şəhamətdən xoşumuz gəlir? Niyə şücaətdən xoşumuz gəlir? Bu, təbii ki, xoşumuz gəlsin. Bu, əlbəttə, adlı baxışınandır. O tərəfdən baxanda İmam Hüseyn əleyhissalatü vəssalam Allahın bir höccətidir. Onun sözləri, onun əməli hər bir iş görübdür biz üçün yoldur, işıqdır. İndi baxır, böyünləri şiədə əgər İsa ruhu vardı, əgər şücaət ruhu vardı, hardan gelibdi? Hardan qalıbdı bizə? İmam Hüseynin əzalarından saxlanmış o. Hər bir dəfə özümü təkrar edirik. O qədər deyilə-deyilə yavaş-yavaş, görəsən, su biraz məsələn, yumuşaq bir şey olsa, su tez keçər ona. Biraz bərk olsa, çox çəkər ta su çəsün. Adamlar vardı, yumuşaqdı ürəkləri. Elə bir dəfə İmam Hüseynin əzasında olan da görürsən, aley. O su keçək canına. Adam var görürsən, yox, elə bir dəfə, 5 dəfə, 10 dəfə, 20 dəfə, 100 dəfə, yavaş-yavaş o su keçək canına. Yavaş-yavaş o məhəbbət ürəyində yer eləy. Mən hərdən yadıma sallam. Biləxər o dövran ki, çoxlular bizim yoldaşlarımızdan şəhid oldular. Həqiqətdə adam görməyəndə çox şeyləri çox anlamay. Yəni, bilməyə sən nə mənədir qəzi. Az yaşlı uşaqlar, şəhid məsələn 15-16 yaşında uşaqlar, adam baxıydı, deydi bu uşaqdır. Vəli danışdırıydın, göydün, əslən bu uşaq döyür. Nələr biləy bu? Əslən, çox əciba. Yəni, bir sözlər danışıydı ki, adam məbhud qalıydı. Buhardan gəliydi. O qədə bu ürək paçıydı. Bir dənə sözdəydün, bütün təmam ruhin elə bilmanın gedib istadıydı. O sözü mümkündür, mən də deyəm, amma mənim özüm ürəyimə keçməyidi, vəli onun ürəyinə keçəydi. Və tün əməl eləydi, Allah Taala onu çoxaldıydı. Rivayətlərdə vardı, mən əxləsə lillah 40 səbahən, cərət yənabiyul hikməti min qəlbi ələ lisani.
Bir əgər 40 gün eləyə bilə ixlas ilə yaşaya, müxlis ol Allaha, hikmət çeşmələri, hikmət bulaqları qəlbindən dilinə axar. Görürsən, hikmətli danışıb adam. Bunu mən gözümlə görmüşəm. Bir adamlar ki, elə bir savadı yox idi. Vəli o qədər bu müqəyyəd oldu. O qədər gözəl ixlasını saxladı. Bunu deyəm üçün təcrübə eləmişəm, bu adamla mən özüm bir yerdə oldum. Dönü getdi cübhələri o zaman. O qədər bu adam paç idi. Halətlərini istəməyəm deyəm. Düz 40-cı gün, üçün bir yerdə getmişdik. 40-cı gün mən gördüm, mınhalı pütö dəyişilir. Həqiqətən gördüm, bir sözlər deyil. Tab, bu dünyanın sözüdür. Bunu mən gözümlə görmüşəm. Bir adam ki, elə savadı yox idi. Vəli düz Allaha bəndəlik elədi. Əsən, elə bil, məsələn, birdən uçaq adam. Nəcür olar? Yerdə varsan, nə qədə görəksən? Elə ancaq buradakı yeri görəksən də. Uçdun nəcür olay? Uçdun çox şeyləri görəksən. Göydən hər nəyi görəksən. Uçan adam öcür olay. Pər çəkən adam öcür olay. Bir sözlər də görəksən ki, bu, biz gördüyümüzlə yemək. Bu, çox uca yerdən danışıq. Bunu hardan görək? Bu, Allahın mərifəti ki, ürəyə salıq. Özü ona bəsirət verək. Ona içərisində bir göz açıq. Ona bir qənət verək. Biraz ucalanıq. Biz gördüklərimiz sahədən gedək üstə. Təzə bir şeylər görək. Danışanda adam bilir ki, yox, bu deyəsən biz danışdığımız sözlərdən danışmıyıq. Başqa sözlərdən danış. Beləncilərdən mən deməyəm çox, vəli bir neçə nəfər görmüşəm. Ki, bücür olublar. Və əlbəttə, hamısı şəhid olublar. Hamısı şəhid olublar. O da ki, deyəm, şəhadət bir əcib bir şeydir. Məsələn, adam bunlara baxanda deyəndə şəhid, ürək qızı, çün vağən şəhiddirlər bunlar. Yəni, çatıblar şəhid olublar. Bir ittifaq döyür, bir hadisə döyür. Yəni, istəyiblər şəhid olublar. Bu, böyük bir məqamdir, əlbəttə. Bir mənim yoldaşım var idi. Bir dəfə şəhid demişəm, bunu bu da istəyəm, deyəm. Çoxlu kitabı var idi. Çox da kitabları zəhmətlə yığmışdı. Çox-çox zəhmətlə. Getdi bir zaman məndən tez getmişdi, cibhələrdə olmuşdu. Sonra qayıtdı. Bir yerdə bir otaq hücrədə idi. Bütün kitablarını satdı. Adı Arif idi. Dedim, Arif, bu kitabları biləyəm sən nə çətinliyi ilə yığıbsan. Alıbsan. Eşqi var idi kitablara. Dedim, heyifdir və nə gözəl kitabları, tapılmayan kitablar. Dedim, bunları nəyə satıysan? Bir söz demədi. Sonra ikinci dəfə gedəndə bir yerdə getdik cibələrə. Gedəndə mənə dedi, biləyəsən, niyə o kitabları sattım? Dedi, qabaq getdiyim dəfə bir şəraitə çatdım ki, mən getməli idim. Vəli o ləhzə gördüm, o kitablar gəldi gözümün qabağına. Gedən getdi, mən qaldım. O da təslim tutdum, qayıtdım, bütün kitablarımı satam. Ürəyimdə də başqa bağlılıq olmaz. Və bu səfərdə də onları da satdı. Hər nəyə dərvağı qoydu qırağa, o səfərdə şəhid oldu. Çox əcibdir. Bunlar adam hərdən beşidəndə bir cür hikayət kimin, dastan kimin, bir məsələn, nağıl kimin gəlir. Öcürdür. Bunlar həqiqətlərdir ki, insanlar yaşayıblar. Belə insanlara adam şəhid deyəndə ürəyinə yapışır. Çün həqiqətən bunlar şəhiddirlər.
Yəni bütün şəraiti bir şəhid. Ki birincisi o mərifət, Allahın mərifəti bunlar da vardılar. Heç yadımdan çıxmaz. İlə oturmuşduq. Şəhid Arif Təqəvi ilə. Bir zaman söhbət oldu ki, bizə nəyimiz vardı? Hər nəyimiz Allaha qurban, nə cür? Dedi, axırda adam bir canı vardı, o canı da adam verər Allaha. Bir ləhzə elə bil başa düşü, vırdı başına. Dedi, kül mənim başıma, elə biləyəm can mənimdir, Allaha verəcəyəm, minnəti də qoyacaqəm boynuna. O canı da Allaha verib deyilə mənə. Mənim bir şeyim yoxdur ki, verim. Yenə canım da onunkudur, day. Yəni, bax, bu adam başa düşəyə də, bu da keçib, da, hər nədən keçibdir. Nəinki keçibdir, ya? Yəni, soğuşub bu mərhələləri. Da, o başqa cürə görək. Da, başqa cürə anlayı qəza, yəni. Elənçi insandır ki, Allah yolunda, görəsən, Allah taala onu şəhid kimin qarşılayar. Və o saadəti ona verər. Şəhadət böyük bir saadətdir. Böyük bir saadətdir. Allah rəhmət eləsin, şəhid Haşimi Nəcad var idi. Məşəddə böyük bir alim idi. Mən bunu eşitmişəm yoldaşlarından, ondan bir yerdə dərs oxuyanlardan. Bir il tamam gecələri, bütün gecələri oyaq qaldı, ehya saxladı. Dedi üçün bilmiyor ki, Şəb-i Qədr hansı gecədir, müəyyən deyil ki. Baxa, bütün ili tamam ehya saxladı. Nə mənə istədi? Şəhadət. Və şəhid oldu. O da şəhadətdən danışanda bizlər hələ çox bilmirik şəhadət yəni nə mənə. Yəni nə məqamdır, nə mənədir. O ki, deyir ki, Allah Taala sənə böyük bir kəlamət veribdir. Əkrəməkə beş şəhadə sənə şəhadət kəraməti veribdir. Elə belə deyir, soğuşu yox da. Şəhadət çox böyük bir məqamdır. Bəli, rivayətlərdə var, filan kəs şəhid savabındadır. O fərq eləyir. Vəli şəhadətin özü. Biri yetişir o məqamı, o başqa bir şeydir. Pəvərdiyara. Bu gündə, Ərbəyin günündə, ürəklərimiz bizim də Kərbəladədir. Çox gölümüz istəyirdi, doğrudan. Ürəkdən istəyirdi ki, biz də orada olaq və yenə də ürəyimiz elə oradadır. Pərvərdigara bu illərə tövfiq olmadı. Çata bilmədik, qaldıq. Pərvərdigara səni and veriyor ki, İmam Hüseynin əzəmətinə, İmam Hüseynin həqqinə bizləri də Ərbəin zairlərindən müqərrər elə. Pərvərdigara o səvabi ki, Ərbəinə gedən zairlərə, əyaq yalın gedən, o çətin şəraitinə, eşq ilə gedən zairlərə, pərvərdigara, nə verəcəksən, nə olar sənə bir şey azalmaz. Həman savabdan, həman bərəkətdən pərvərdigara, bizlərə də nəsib elə. Pərvərdigara, bütün müsafirlərimizi hamısın salim və səlamət öz vətənlərinə qaytar cinə. Bütün xətərlərdən, bütün çətinliklərdən pərvərdigara, özün hifazət və mühafizət elə. Pərvərdigara, günahlarımız çoxdur, xətalarımız çoxdur, bilməmişik. Anlamazlıq eləmişik. Boynumuzda ağırlıq eləyik, çətinlik gətirir, ruhi cəhətdən bizləri əziyyət eləyik, qoymayı, hərəkət eləyək, qoymayı. Uçaq pərvərdigara, bütün günahlarımızı özün əff elə. Günahlarımızı bağışlamayıbsan, bu dünyadan bizi aparma. Pərvərdigara, bu dünyada, o dünyada əhl-i beytdən bizi ayrı salma. Bu dünyada ziyarətlərin, o dünyada şəfaatlərin bizə qismət elə. Əvvəl gecə pərvərdigara, çətin gecədi, qəbr gecəsi pərvərdigara, elə çətin şəraitdə, elə zülmətdə pərvərdigara, İmam Hüseynin əhl-i beytin nurun bizim qəbrimizdə, bizim qəbrimizi o nurun nurani elə. Pərvərdigara, onları işi xidmət elər İslamə, hər yerdə, hər yolundan, hər vəsilə ilə, pərvərdigara, hamılarına özün hifazət, hafiz ol, onları mənsuru müəyyəd elə. Onlar ki, İslamə zərər vurirlər, sədmə vurirlər, xiyanət eləyirlər, pərvərdigara, əgər islah olmalı deyirlər, onlar məhv nabud elə.
Pərvərdigara bu fitneyi ki salıblar Daişə dinlə, Vahabiyyətə dinlə, müsəlmanları tikələyiblər, paralayıblar. Belə səddimə zərər vurublar İslamın abrını aparmaq üçün. Pərvərdigara tezdicə bu fitnəni aradan apar. Müsəlmanlara Pərvərdigara bəsirət inayət elə. Gözlərimizi həqiqətlərə açıq elə. Pərvərdigara bizləri tofiq-i şəhadətdən məhrum eləmə. Şəhadəti bizə qismət elə. Pərvərdigara hər kəsi ki, boynumuzda haqqı vardı, ölübdi, gedibdi, dünyasını dəyişibdi, gözləri belə məclislərdədir, da onlar eləyənmək bir iş görsünlər, bizlərə təvəqqolar var. Pərvərdigara hamıların özün qəriqi rəhmət elə. Onlara da İmam Hüseynin nemətindən, bərəkətindən, İmam Hüseynin lütfindən bəhrəmənd elə. Pərvərdigara atamız, anamızı məxsusən bağışda cinan. Pərvərdigara ustadlarımızı, müəllimlərimizi, bizə din öyrədənlərimizi bağışda cinan. Məraciəyimizi, böyük alimlərimizi Pərvərdigara özün hifz elə. Ölənlər, gedənləri qəriqə rəhmət elə. Molamız, ağamızı bizdən razı xoşnud elə. Bizləri onun üçün gözəl şiələrdən qərar ver. Əməllərimizi onun üçün gözünün işığı qərar ver. Onun rikabində olanlardan biri müqərrər elə. Onların rikabində şəhid olanlardan müqərrər elə. Pərvərdigara, hər bir şey ki, ağlımıza gəldi, gəlmədi, mümkündür, ürəyimizə gəlib, gəlməyib. Hər bir şey ki, xeyrimiz ondadır, Pərvərdigara, onu bizə nəsib elə. Hər bir şərri ki, mümkündür, heç xatirimizə gəlməyə, beynimizə çatmaya, tamam şərlərdən Pərvərdigara bizi, bizə bağlıya olan, biz istədiklərimizin hamısını qoru cinan. Pərvərdigara, dua elədim, bir də istəyəm, məraciə təqlid büyünləri əsaslar şiənin vəhdətində. Məxsusən məqam müəzzəm rəhbəri Pərvərdigara tuğlu omr, səhə, səlamət, afiyyət, mərhəmət elə. Əudu billahi minə şeytanir rəcim, bismillahirrahmanirrahim. Qul huvallahu əhəd, Allahu səməd, ləm yelid və ləm yulad və ləm yəkulləhu kufuvən əhəd, sadəqəllahu aliyyul alim.